Salam əziz və dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir, hər biriniz canlı yayımımıza xoş gəlmisiniz. Sizə xatırlatmışdım ki, saat 12-1-2 arası canlı yayım açacağıq. Yenidən sizinlə görüşəcəyik. Ekranlarımızı bəyənək, zəhmət olmasa, yeni qoşulan izləyicilərimiz. Ekranlarımızı bəyənək, canlı yayımımızı paylaşaq. Mən də keçim sizinlə geyimlərimizi bir-bir təqdim edeyim. Yeni qoşulan izləyicilərimiz, zəhmət olmasa ekranlarımızı bəyənək. Yəqin ki, görmüşsünüz, burada story'də paylaşmışdım. Həm TikTok'da, həm də Instagram'dakı saat 12-1-2 arası canlı yayımımız olacaq. Ona görə də zəhmət olmasa ekranları bəyənək, canlı yayımımızı paylaşaq. Mən də keçim sizə geyimlərimizdən təqdim edim, xanımlar. Yeni gələn izləyicilərimiz hər biri xoş gəlib. Aha, bilirsiniz ki, xanımlar, həmçinin bəzi izləyicilərimiz də varsa, öz xanımlarına, ağalarına hədiyyə almaq istəyirlərsə, elə hər biri bizi diqqətlə izləsin, axıra kimi canlı yayımımıza baxsın. Bilirsiniz ki, mağazamızda, istəyirəm ilk olaraq belə sizinlə söhbət edeyim, sonra keçim geyimlərimizi göstərməyə, ətraflı bir məlumat verim sizə, ondan sonra keçək digər geyimlərə. Bilirsiniz ki, mağazamızda xanımlarımız üçün həm gündəlik, həm də ziyafət geyimlərimiz var. Yəni, həm böyük bədən, həm də kiçik bədən geyimlərimiz mövcuddur. Yəni, mağazamıza gəlib, rahatlıqla həm gündəlik geyim ala bilərsiniz, həm ziyafət geyim ala bilərsiniz, həm üst geyimi ala bilərsiniz. Yəni, çeşidimiz çoxdur. İndi isə sizi yormadan, çox vaxtınızı almadan istəyirəm keçin bir-bir geyimlərimizi göstərim. Ekranlarımızı bəyənək, canlı yayımımızı paylaşaq. Çox xahiş edirəm ki, maksimum dəstək olaq ki, mən də sizə geyimlərimizi göstərim. Baxın, burada əlaqə nömrəsi də var, xanımlar. İstəsəz, yəni nə sualınız olarsa, əlaqə nömrəmizə yaza bilərsiniz. Aha, keçək indi geyimlərimizə. Biz səhifəmizdə videosunda paylaşırıq, belə məlumat da veririk. Bilirsiniz ki, mağazamıza yeni kətan və ştapel material, canınız şirin olsun. Bilirsiniz ki, mağazamıza həm ştapel, həm də kətan materialda bir-birindən gözəl, fərqli libaslarımız gəlib. Keçirəm, indi sizə onlardan göstərəm. Hansı geyimi də istəsəz, yazın burada şərh bölməsində, mən sizə göstərim. Aha, deməli, xanımlar, gördüyünüz bu model libasımız mağazamıza yeni gələn, qəşəng sərin saxlayan, gözəl geyim libaslı modellərimizdən biridir. Ekranlarımızı bəyənək, zəhmət ürəyinizi sıxım. Bu necə bir fərqli bir kompliment idi. Ekranları bəyənək, zəhmət olmasa. Aha, arxa hissəsi, baxın, belə qəşəng fərqli bir işləməli, qara, sadə, sərin saxlayan libasımızdır. Ölçüləri də var mağazamızda, xanımlar. Yəni, böyük bədən xanımlarımız da gəlib rahatlıqla əldə edə bilərlər. Yəni, kətan materialdır. Kətan material elədir ki, bilirsiniz, yəni yay üçün ən ideal bir seçimdir, rahat, qəşəng geyin çıx, özü də sərin saxlayacaq. Yəni bizdən gəlib geyim alsanız, yayı heç hiss eləməyəcəksiniz, yayın istisin, heç hiss eləməyəcəksiniz. 91 nəfərik, ekranlarımızı bəyənək, zəhmət olmasa, qiymətlə bağlı zəhmət olmasa buradakı əlaqə nömrəsinə yazın. Baxın, sarı şriftlə qeyd etmişəm. Çünki canlı yayımda qiymət deyəndə görürsən, bəzən səhifəmiz spamlanır. Ünvanını deyim. Ünvanımız deməli Əhmədli metrosunda yerləşirik. Əhmədli metrosundan düz yuxarı qalxırsınız. Bakı kinoteatrın keçən kimi birinci svetofordan sağa dönürsünüz. Azza Şirniyyət evi ilə üzbəyüz Madeira mebeli mağazasının yanında yerləşir. Məzahir Rüstəmov 140 küçəsindədir. İstəsəz, yəni bax bu nömrəyə yazın, mən sizə canlı kolumu da atım, mağazamıza yaxınlaşın. Aha, geyimlərimizə davam edeyim. Nə sualınız varsa yazın, mən sizə cavab verəcəm. Aha, bu geyimimizi təqdim etdim. Keçim digər geyim modellərimizi göstərim. Mağazamızda xanımlar, çeşid o qədər çoxdur ki, yəni mən canlı yayımda çalışdığım qədər istəyirəm ki, sizə az da olsa bir-bir geyimlərdən göstərim. Salam Ayda, necəsən? Aha, digər bir geyim modelimizi istəyirəm sizə göstərim, xanımlar. Bu modelimizdə mağazamıza yeni gəlib, ekranlarımızı bəyənək, zəhmət olmasa.
Bu geyimimizin də ölçüləri var. Bilirsiniz ki, bu il, yəni bu yay xal-xal dəblər, geyimlər daha doğrusu çox dəbdədir. Yəni hansı mağazaya baxsaz, yəni bu cür donlar görə bilərsiniz. Biz də yəni bilirsiniz ki, bizim mağazada hər zaman o dəblə gedir də. Harda yəni trenddə qəşəng rəngdə, qəşəng geyimlər varsa biz hamısını gətiririk. Baxın, bu geyimimizdə həmin geyimlərdəndir, ölçüləri var. Bu da çox qəşəng, sərin. Çox sağ ol, mən də yaxşıyam. Çox qəşəng sərin saxlayan, yəni əyində çox qəşəng oturan geyim modelimizdir. Uzaqdan göstərim, uzunluğuna da rahatlıqla baxa bilərsiniz. Ölçü cəhətdən də, qiymət cəhətdən də heç narahat olmayın. Salam. 103 nəfərik. Ekranlarımızı bəyənək, zəhmət olmasa canlı yayımızı paylaşaq, izləyicilərimiz daha da qalxsın. Mən də sizə bir-bir təqdim edim. Aha. Yəni qiymət cəhətdən də heç narahat olmayın. Mənə donlar var. Siz yazan bəysiz, bizə kişi üçün don olmur. Kişilər adətən don geyinmir, biz elə bilirik. Qiymətlə bağlı zəhmət olmasa əlaqə nömrəmizə yazın. Ağqaranın qiyməti dediyim kimi, qiymət demirik ki, izləməmiz düşməsin. Bəzən görürsünüz ki, TikTok özü spamlayır. Aha. Deməli, qiymətlə də bağlı heç narahat olmayın. Mağazamızda endirim var. Yəni siz qeyd etsəz ki, canlı yayımdan görüb gəlmişəm, bizim mağazada sizə endirim olacaq. Aha, keçək digər bir modelimizə. Daha sonra bu modelimiz də mağazamıza bu model də mağazamıza yeni gələn modellərdəndir. Kətan materialdır. Bu modelimizin mağazamızda göy rəngi də var. Səhv etmirəmsə qara rəngi də var. Yaxından sizə göstərim. Baxın, ön hissəsi belə qəşəng 3 düyməli. Yanında belə cibi var. Arxa hissəsi isə belə sadə bir modeldir. Ekranlarımızı bəyənək zəhmət olmasa. Şəkli göstərin. Neçədir? Qiymətlə bağlı zəhmət olmasa, baxın, burada əlaqə nömrəsi qeyd etmişəm. Ora yazın. Mən sizə məlumat verib. Qiymət olsun, ünvan olsun, ölçü olsun. Yəni hər bir haqqında məlumat veriləcək. Aha. Bu modelimiz də qeyd etdiyim kimi yeni gələn, ən çox sevilən və satılan modellərdəndir. Keçim digər modellərimizi xanımlar. İstəyirəm ki, tez-tez göstərim ki, sizə çox geyim təqdim eləyə bilim. Yəni bir geyim üstündə çox danışanda digər geyimlərə elə də çox vaxtımız qalmır. Mən belə göstərdikcə siz çəkin, atın, baxın bu əlaqə nömrəmizə. Mən sizə yəni məlumat verəcəm ətraflı. Ekranlarımızı bəyənək, keçin mən də digər geyimlərimizə. Daha sonra baxın, bu modelimiz də yeni gələn modellərimizdəndir xanımlar. Ölçüləri də var. Salam, necəsiz? Sağ ol, yaxşıyam. Hə. Ekranlarımızı bəyənək, zəhmət olmasa. Gündəlik koduyum. Hə, canlı yayımda bir də bunu çevirim, siz düşməyəsiniz. Aha. Bu modelimiz də mağazamıza yeni gələn pambıq material. Ekranlarımızı bəyənək zəhmət olmasa. Gözəl modellərimizdən biridir. Əyində oturuşda xanımlar çox qəşəngdir. Yəni istəsəz, əgər mağazamıza yaxınlaşa bilmirsinizsə, ünvanımıza yaxınlaşa bilmirsinizsə, xatırladım ki, mağazamızda çatdırılma xidməti də mövcuddur. Yəni bölgələrə poçt vasitəsi ilə Bakı şəhər daxilində kuryer vasitəsilə çatdırmalar da edirik. Həm ünvana, hə ünvanımızı qeyd edeyim. Əhmədli metrosundan düz yuxarı qalxırsınız. Bakı kinoteatrından keçən kimi birinci svetofordan sağa dönürsünüz. Azra Şirniyyat evi ilə üzbəyüz Madeira mebel mağazasının yanında yerləşir. Ekranlarımızı bəyənək zəhmət olmasa. Keçin mən sizə digər yeni gələn geyimlərimizdən təqdim edeyim xanımlar. Siz də bax. Baxın, mağazamıza belə bir-birindən gözəl ikili dəst modellərimiz gəlib. Rəngləri də mövcuddur mağazamızda xanımlar. Alt hissəsindən sadə, qəşəng bir rəng kətan var, kətan libası var, salafanı var. Üst hissəsindən də qəşəng, ona uyğun köynək modelidir, ölçüsü standartdır. Yəni həm böyük bədən xanımlarımız, həm də kiçik bədən xanımlarımız geyinir. Arxaya dururam, elə də göstərirəm. Prosta yaxınlaşıram ki, gözüm zəif görür, mesajları rahat oxuya bilim, yazan olsa. Aha, belə tam göstəreyim. Yəni standart ölçüdür. Rahatlıqla gəlib böyük bədən xanımlarımız da geyinə bilər. Bir daha göstərim ki, baxın beləsinə kətan materialdır. Üstdən də qəşəng, ona uyğun köynəkdir. Keçin bu modelimizin digər rənglərini də göstərim sizə. Ekranları bəyənək zəhmət olmasa. Baxın, mən keçim öz yerimə. O müştərilər getdi. Buradan sizə rahat göstərə bilim bir-bir. Aha. Qiymətlə bağlı zəhmət olmasa, baxın burada əlaqə nömrəsi qeyd etmişəm. Ora yazın, ətraflı məlumat veriləcək. Baxın bu da müştərimdən bir dəqiqə satılmaq istəyir. Hə, satılmaq istəyir. Təqdim etdiyim modelimizin başqa bir rəngidir. Karışım rəngidir.
Bu yaxından da belə göstərim ki, bu da ikilidir. Alt hissəsi, yəni rahatlıqla, məsəl üçün bunu alıb sadə də geyinə bilərsiniz xanımlar. Yəni köynəyin geyinmək istəmirsinizsə, qəşəng yayda sadə salafan kimi də geyinin və yaxud da köynəyin də ayrılıqda hər hansısa bir şalvarlarla və yaxud da hər hansısa bir ətəklə də rahat necə deyirəm, kombinləyib geyinə bilərsiniz. Ekranlarımızı bəyənək, canlı yayımımızı paylaşaq ki, izləməmiz artsın. Biz də sizə qəşəng geyimlərimizdən təqdim edək. Daha sonra günlük modellərdən istəyirəm biraz yine davam edeyim. Günlük modellərdən göstəreyim. Çünki xanımlarımızın çoxu hər zaman günlük model istəyir. Çünki yaydır, rahat geyinmək istəyirlər, sərin geyinmək istəyirlər. Daha sonra da ziyafət geyimi görmək istəsəz, üst geyimi görmək istəsəz, burada yazın, mən sizə göstərim. Baxın, az əvvəl bu modelin karışıq rəngini göstərmişdim. Demişdim ki, qara rəngi də var. İndi isə qara rəngini təqdim edirəm. Arxa hissəsi belə qəşəng sadə, ön hissəsi belə 3 düyməli. Yan hissəsində də cibini göstərin. Baxın, yan hissəsində də belə qəşəng cibi var. Qiymətlə bağlı, elə burada Aydan xanım qeyd edir. İstəsəz, yəni bir əlaqə nömrəsində də yaza bilərsiniz. Aha, bu modelimizin də əsasən böyük bədəndir, ölçüləri var. Yəni kilolu xanımlarımız da heç narahat olmasın. Keçin digər geyimlərimizdən, ekranlarımızı bəyənən zəhmət olmasa. Digər fərqli bir modelimi göstərmək istəyirəm xanımlar. Bu model də çox qəşəng bir modeldir. Yəni heç inanmıram ki, bunu digər səhifələrdə, digər mağazalarda görə biləsiniz. Modelin gözəlliyinə məncə özünüz baxın. Arxa hissəsi necə qəşəng, fərqli bir işləməli, kapşonlu bir don modelidir. Qol hissəsində istəyirəm sizə belə yaxından göstərim. Yəni bu da gördüyünüz kimi böyük bədən modeldir. Yəni kilolu xanımlarımız heç narahat olmasın. Çıxdım gözəl sənə kolay. Çox sağ ol. Görüşərik inşallah. Təşəkkür edirəm. Aha, keçim digər modellərimizdən təqdim edeyim sizə xanımlar. Ekranlarımızı bəyənək zəhmət olmasa. Bundan sonra sizə iki dəstlərimizdən göstərəcəm. Hansı ki, onun videosu mən elə təzəlikcə paylaşmışam səhifəmizdə və indicə paylaşmışam. Haradasa bir 20 dəqiqə əvvəl. Baxın, buradan göstərirəm. Buradan səhifəmizə daxil olun. Orada yəni həmin videomuza da baxa bilərsiniz. Bəyəni atsaz da çox sevinərik. Videoya daxil olun. Hansı model istəyirsinizsə şəklini çəkin, atın. Qiymətlər təəssüf ki, deyə bilmirəm. Baxın, burada əlaqə nömrəsi var. Yazın, ora mən sizə deyim. Ünvanı indi xatırladacağım. Ünvan haradır? Aha, tamam. Ünvanımız Əhmədli metrosunda yerləşir xanımlar. Əhmədli metrosuna düz yuxarı qalxırsınız. Bakı kinoteatrın keçən kimi 1-ci svetofordan sağa dönürsünüz. Azza Şinyat evi ilə üzbəyüz Madera mebel mağazasının yanında yerləşir mağazamız. Əgər istəsəz yazın bu nömrəyə, əlaqə nömrəmizə. Mən sizə canlı konumda və ya da məkan şəklində də ata bilərəm. Ünvanımızın video forması da yəni o var səhifəmizdə. Keçid edib oradan da baxa bilərsiniz. Ekranlarımızı bəyənək. 3 düymənin böyük razmeri neçədir? 3 düymə yəqin ki, bu qara indi göstərdiyini bilirsiniz. Hə, bunu. Qara bunu göstərmişəm. Bunun əlimdə baxın, yaxından da belə göstərim. Baxın, əlimdə göstərdiyim 52 ölçüdür. Bundan böyük ölçüləri olur da, səhv eləmirəmsə, hə? Aha, hə. Bəli, bundan da 52-dən də böyük ölçüləri var. Elə bu böyük bədən deyə belə tutun, belə özünüz baxın da, yəni böyüklüyünə özünüz baxın. Ünvanımız belə düşdüyümə var, Aysun. Hə, belə üç düymədə göstərim. Bu ondan daha da. Aha, bunun da ölçüləri var xanımlar. Bu ondan daha da belə qaşdı, hə, qəşəng bir modeldir. Özü sərin saxlayır. Bunun da yəni razmerləri var. Arxa hissəsi sadədir, ön hissəsi baxın, həm də aşağısı belə qaş işləmələrlədir. Ünvanımızı soruşur bir xanımda. Ünvanı xatırladım. Ünvanı Əhmədli metrosuna yerləşir xanım mağazamız. Əhmədli metrosuna düz yuxarı qalxırsınız. Bakı kinoteatrın keçən kimi 1-ci svetofordan sağa dönürsünüz. Azza Şinyat evi ilə üzbəyüz Madera mebel mağazasının yanında yerləşir. Salam, xoş gəlmisiniz. Yəni mağazamızda xanımlar bir sözlə yoxdur da, yəni hər şey var. Gündəlik olsun, ziyafət olsun, nə bilim üst geyimi olsun, hər birinə də endirim edirik. Yəni qiymətlərimiz əsasən endirimli qiymətlərdir, amma biz yenə də izləyicilərimizə, müştərilərimizin xətrinə dəymirik, onlara həmişə endirim edirik. Ekranlarımızı bəyənək, keçim digər gündəlik pambıq materialı istəyirəm indi göstərim. Kətanlarda məncə bu qədər bəsdir. Əlimdəki kofta deyil, bu don modelidir. Əynimdəki demək istəmişsiniz bəlkə. Əynimdəki kofta təəssüf ki, buradan deyil, amma bunu oxşar, hətta bundan da qəşəng koftalarımız var mağazamızda. Böyük bədən ziyafət donları göstərin. Aha, keçəcəm indi ziyafət donlarına. Bir-iki dənə də ştapel pambıq materialdan təqdim edeyim sizə. Keçim ondan sonra da ziyafət donlarına. Ekranlarımızı bəyənək, canlı yayımımızı paylaşaq. Hə, əynimdəkini deyirsinizsə, əynimdəki burada deyil, amma dediyim kimi bundan da qəşəng hələ koftalarımız var. İstəsəz, yəni mən göstərərəm sizə. Bu modellərdən bir-ikisini təqdim edeyim. Keçim sizin üçün kofta modellərimizdən daha doğrusu təqdim edeyim.
xanımlar, xanımlarımız bəzən soruşur ki, sizdə gündəlik evdə geyinməyə salfan modelləri varmı? Varsa təqdim edin. Mən istəyirəm sizə gündəlik salfan modellərimizdən təqdim edin. Baxın, ekranlarımızı bəyənək. Baxın, bu salafan modelimiz gündəlik evdə rahat geyinə biləcəyiniz, sərin saxlayan, yeni gələn salafan modellərimizdəndir. 2 rəngi ilə mövcuddur mağazamızda. Əsasən, yəni standart ölçüdür. Böyük bədən xanımlarımız da rahatlıqla geyinə bilərlər. Sonra digər belə modelimizi göstərmək istəyirəm. Bu modelimiz də cibli bir modeldir. Yəni, böyük bədən xanımlarımız da bunu da alıb rahatlıqla geyinə bilərlər. Uzaqdan belə tutun, baxasınız. Daha sonra digər belə fərqli bir modelimizi istəyirəm göstərim. Bu model də yan hissələri qəşəng cibli bir modeldir. Ölçüləri böyük ölçüdür. Baxın, yəni böyük ölçü geyimlər də var mağazamızda. Canlı yayımımız niyəsə düşdü. Ekranları bəyənək, canlı yayımızı paylaşaq. İzləməmiz düşməsin ki, biz də sizə bir-birindən gözəl geyimlərimizdən təqdim edək. 25. Qiymət bizə? 25. Hə, 25. Belə deyim. Yəni, sözü deyəndə görürsünüz ki, canlı yayımız spama gedir. Ekranları bəyənək, zəhmət olmasa. Sadəcə rəqəm bir. Aha, O birisi alın çəkmə. Aha, indi xanım burada ziyafət geyim istəmişdi. Siz uzun və yaxud da hansı qısa istəyirsinizsə onu qeyd edin. Mən sizə təqdim edim bir-bir geyimlərimizi. Yəni mağazamızda çeşid çoxdur, ziyafət geyimlərimiz həssiz çoxdur. Həm uzun model, həm də qısa model xanımlar ziyafət geyimlərimiz var. İndi o ziyafət geyimi istəyən xanım zəhmət olmasa qeyd eləsin ki, uzun və yaxud da qısa. Mən ona istədiyi rəng, istədiyi uzunluqda geyimlərimizdən təqdim edim. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq. Niyəsə izləməmiz düşdü. İzləməmiz bayaq çox qəşəng idi. İzləyicilərimiz deyəsən biraz aktiv iştirak eləmirlər. Ekranlarımızı bəyənək ki, izləməmiz qalxsın. Qeyd eləyin, mən sizə göstərim. Elə uzun modellərin qarşısında durmuşam. İstəyirəm onlardan təqdim eləyim. Elə birinci belə göstərmək istəyirəm sizə. Baxın, elə özünüz baxın, birinci belə görün ki, çeşid bizdə nə qədərdir. Yəni çeşid cəhətdən yalan demirik sizə. Çeşidimiz hədsiz çoxdur. Bir vitrində də yəni belə asılı bir dənə görsəndə baxmayın, arxasında yəni özü də görürsünüz ki, bu xeyli paltar var. İndi yazın, mən sizə bir-bir göstərim. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq, izləməmiz düşməsin. Mən bacardığım qədər tez-tez göstərəcəm ki, modellərin çoxluğundan görəsiz. Əlimdə yəni belə tutacağım, əlavə sualınız varsa şəklini çəkin, atın nömrəmizə, anında cavab verirəm. Yəni xətrinizə dəymirik, gec baxmırıq, anında cavab veririk. Aha, keçeyim uzun modellərimizdən, biraz fərqlilərdən istəyirəm göstərim. Rəngli geyimlərdən göstərəcəm. Əgər sonra tünd rəng qara istəyirsinizsə, qaralardan da göstərərəm. Telefonu biraz belə tutum, rahat baxa biləsiniz. Aha, baxın bu gözəl ziyafət geyimimiz xanımlar. Yəni rənginin gözəlliyinə özünüz baxın da. Yəni çox qəşəng rəngi var, açıq bir rəngi var. Üst hissəsi belə yaxından göstərim. Oy, telefon düşdü. Ekranları bəyənək zəhmət olmasa. Üst hissəsi baxın, belə qəşəng bir sir qaşı işləməlidir. Yox, elə çox yuxarı oldu. Oy. Hə, belə qəşəng. Hə, baxın xanımlar, yəni rəngin gözəlliyini özünüz görürsünüz. Necə zərif, qəşəng, incə bir model olduğunu. Müştəriyə göstərim. Hə, özünüz görürsünüz. Bu modelimizdə böyük bədən xanımlarımız da rahatlıqla geyinə bilərlər. Qiymət cəhətdən də ki, heç narahat olmayın. Endirim hər zaman etmişik, yenə də edəcəyik. Bu əlaqə nömrəsinə yazın, qiymətlə bağlı. Mən sizə cavab verim. Keçim digər ziyafət geyimimizə. Tez-tez mən göstərirəm ki, çoxlu modellərlə tanış ola biləsiniz. Daha sonra xanımlar, bu modelimizi istəyirəm sizə göstəreyim. Ekranları bəyənək zəhmət olmasa. Bu modelimiz də çox zərif, qəşəng, böyük bədən xanımlarınıza uyğun bir geyimdir. Üst hissəsi, baxın belə qaş işləməlidir, aşağı hissəsi də həmçinin. Yəni çox qəşəng bir rəngi var. Bilirsiniz ki, bu rəng heç zaman dəbidən düşmür. Salam, cins donlarımız yoxdur, amma gündəlik qəşəng don modellərimiz var. Bayaq təqdim etdim, yəqin ki, siz yeni qoşulan izləyicisiniz, görməmisiniz. Oradan da belə özün bax da. Aha, yəni rəngin gözəlliyini özünüz görürsünüz. Bu da böyük bədəndir. O tərəfə bir də qoyaq. Xanımlar baxsın. Burada göstər. Hə, buradan təqdim edeyim, yaxşı. Ekranlarımızı bəyənək, zəhmət olmasa, canlı yayımızı paylaşaq. Aha, durdu. Keçim digər modelimizə xanımlar. Baxın, digər qəşəng rəng. Bunu gül qurusu rəngi deyirlər, səhv eləmirəmsə. Gül qurusu rəngində uzun, zərif, qəşəng bir libasımızı göstərmək istəyirəm. Arxa hissəsi belə sadə modeldir. Yaxından bel hissəsini göstərim. Bel hissəsi də belə qəşəng qaş işləmələrlədir.
ölçüləri də var mağazamızda. Bir də çatdırım bildirim ki, daha doğrusu sizə mağazamızda çatdırma xidməti də mövcuddur. Qiymət təəssüf ki, deyirik, səhifəmiz spama gedir. Niyəsə TikTok bizi bloklayır, biz də bilmirik. Qiymətlə bağlı baxın burada əlaqə nömrəsi qoymuşam sizin üçün. O nömrəyə yazın, mən özüm sizə anında cavab verəcəm. Aha. Haradır? Aha, ünvanımızı qeyd edirəm sizə. Ünvanımız Əhmədli metrosunda yerləşir mağazamız. Əhmədli metrosundan düz yuxarı qalxırsınız. Bakı Kinoteatrın keçən kimi 1-ci svetofordan sağa dönürsünüz. Arzu Şinyet evi ilə İrşad mağazası ilə üzbəüz yerləşir. Məzahir Rüstəmov 140 küçəsi. Ünvana yaxınlaşa bilməyən xanımlarımız da heç narahat olmasın. Çatdırılma xidmətimiz var. Bakı şəhər daxilində poçt vasitəsilə, rayonlara kuryer vasitəsilə üzr istəyirəm. Rayonlara isə poçt vasitəsilə çatdırmalarımız olur. Yəni ünvana gələ bilmirsinizsə heç narahat olmayın, bizə hər cürə xidmət mövcuddur. Aha, bu modelimizi göstərdim sizə xanımlar. Yəni çox qəşəng gül qurusu rəngində, beli qaş işləməli, yeni gələn zərif bir geyim modelimizdir. Ekranlarımızı bəyənək, keçin mən digər geyimlərimizdən göstərim. Daha sonra digər qəşəng belə zərli, əsl ziyafət geyiminə uyğun bir modelimizi göstərirəm. Bu modelimizin mağazamızda 2 rəngi var. Bu gördüyünüz əlimdə olan gümüşü rəngi, bir də gül qurusu. Aha, deyil, buradadır. Mən onu da sizə rahatlıqla 2 rəngində göstərim ki, var. Baxın, 2 rəngi ilə mövcuddur mağazamızda. Həm gül qurusu rəngi, həm də belə gümüşü rəngi var mağazamızda. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq. Bayaq çox qəşəng aktiv idi izləyicilərimiz, niyəsə indi canlı yayımız düşdü. Ekranları bəyənin, paylaşın ki, izləməmiz düşməsin. Bayaq yəni 180 nəfər var idi. Niyə birdən-birə belə oldu, biz də bilmirik. Aha, yəni göstərdiyim modelin mağazamızda dediyim kimi 2 rəngi var. Həm belə qəşəng gümüşü rəngi, həm də gül qurusu rəngi var. Bel hissəsini istəyirəm sizə yaxından göstərim xanımlar. Baxın, belə qəşəng qaş işləməli bel hissəsi də var. Ziyafət geyimlərimizdən daha sonra belə bir modeli göstərmək istəyirəm sizə. Ekranları bəyənirsiniz, zəhmət olmasa mən də sizə bir təqdim edim. Daha sonra bu modelimiz də bizim mağazamızın həmişə ən çox satılan, ən çox soruşulan modellərindən olub, geyimlərindən olub xanımlar. Qəşəng, yəni yaşıl rəng, arxa hissəsi belə sadə, yan hissəsində qəşəng belə bir tül detayı var. Belin yaxından göstəreyim, qəşəng belə gül broşu da var belində. Parçası özündən zərli, qəşəng simli bir parçadır. Yəni bu geyimimizdə böyük bədən ölçüsü də var. Yəni böyük bədən xanımlarımız da rahatlıqla geyinə bilərlər. İstəyirəm indi sizə qısa ziyafət geyimlərini göstərim. Çünki hər hamısından yəni rahatlıqla baxa bilərsiniz də. Eləsi var uzun ölçüdür, uzundur, eləsi var qısadır. Aha, indi sizə endirimli stendi də göstərəcəm. Mağazamızda elə ziyafət geyimləri var ki, onları yalnız tək qiymət 35 manat qoymuşuq. İndi onlardan da göstərəcəm sizə. Bax. Sadəcə sizdən istədiyimiz odur ki, ekranları bəyənəsiniz, canlı yayımızı paylaşasınız. Yəni, biz sizə bir-birindən gözəl, fərqli modellərimizdən təqdim edəcəyik. İndi endirimli stendimizi göstərim xanımlar. Baxın, buradan tutun, belə rahat baxa biləsiniz. Bu stenddə gördüyünüz, yəni bu hissədə gördüyünüz ziyafət geyimlərimizin hər biri yalnız tək qiymət 35 manatdır. İndi onlardan bir neçəsini göstərim. Sonra əgər qısa ziyafət geyimi istəyən xanımlarımız varsa, bu şərhdə, yəni burada şərhdə qeyd eləsinlər. Mən də onlara qısa ziyafət geyimlərimizdən göstərim. Ekranlarımızı bəyənək, canlı yayımımızı paylaşaq, keçək endirimli stenddəki mallarımızı göstərməyə. Baxın, məsələn, bu model ziyafət geyimimiz endirimdədir. Yəni tək qiymət yalnız 35 manatdır. Sonra digər bir qəşəng belə tüllü, qaşlı bir modelimiz var. Baxın, bu geyimimizdə 35 manatdır. Yəni mağazamızda qollu geyimlər də var. Hicablı xanımlarımız da mağazamıza gələ bilərlər. Bizdən həm kofta modeli, həm ziyafət geyimi ala bilərlər. Yəni qollu geyimlərimiz də var. Aha. Digər məsəl üçün bu geyim modelimiz bu da endirimdədir. Tək qiymət xanımlar yalnız 35 manat. Daha sonra digər qəşəng zərif bir modelimiz. Bu da gül qurusu rəngində, qəşəng zərif, dəbidə olan modellərdir. Amma yəni biz sizi düşünüb, izləyicilərimizi düşünüb, salam, xoş gəlmişsiniz. İzləyicilərimizi düşünüb, tək qiymət 35 manat qoymuşuq bu geyimlərimizdə. İndi növbəti tərəfdən də biraz göstəreyim ki, hər birindən xəbəriniz olsun. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq. Sonra baxın, bu modelimiz də endirimə düşüb, tək qiymət 35 manat olur.
Belə bir geyimimiz də var. Bu da məsəl üçün hicablı xanımlarımız gəlib alıb geyinə bilərlər. Qollu modeldir. Daha sonra belə qəşəng su rəngi, hava rəngi, açıq rəng belə qəşəng ziyafət geyimimiz var. Arxa hissəsinin gözəlliyinə baxın xanımlar. Arxa hissəsi necə fərqli, necə gözəl bir libasdır. Bu da yəni tək qiymət 35 manatdır. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq. İstəyirəm sizə qısa ziyafət geyimlərindən göstərim. Niyəsə xanımlarımız həmişə günlük geyimləri təqdim eləyəndə canlı yayımız qalxır. Günlük geyimləri göstərəndə izləməmiz çox olur, daha çox suallar gəlir. Yəqin ki, yaydır deyə hamı günlük geyim rahat don axtarır. Aha, qısa model ziyafət geyimlərimizdən istəyirəm sizə bir neçəsini təqdim edeyim. Mağazamızda elə geyimlərimiz var ki, xanımlar, siz onu həm günlüyə, həm ziyafətə, ad gününə, hə, göstərəcəm. Yəni elə geyimlərimiz var ki, siz onu həm ziyafətə, həm günlüyə, həm rahatlıqla alıb geyinə bilərsiniz. İkili dəstlərimizdən də göstərmişdim. İstəsiz əgər ikili dəstlərdən yenə göstərərəm. İndi qısa ziyafət geyimlərimizdən xanımlarımız istəyir, onlardan bir-bir sizə göstərəcəm. Yəni həm rəngli, həm ağ-qara, yəni hansı model istəsəz var mağazamızda, yoxdur. Tək istədiyimiz odur ki, ekranları bəyənəsiniz. Qısa toyduğunu görə, tamam, göstərirəm indi. Baxın, məsələn, bu modelimizin videosu var səhifəmizdə. Bəlkə də görmüsünüz. Yəni, çox qəşəng, yeni gələn, açıq rəng. Yəni, yayda, yazda, ziyafətə, ad gününə, gündəliyə, yəni rahat geyinə biləcəyiniz bir modeldir. Məsəl üçün, elə müəllimə xanımlarımız var ki, onlar da işə geyməyə belə qəşəng, sadə, düz don axtarır. Yəni, bizim mağazamızda çeşid çoxdur. Baxın, bu da böyük bədən xanımlarımız geyinə bilər. Yaxa detayını istəyirəm sizə yaxından göstərim. Arıq bədən olsun. Balaca kiçik bədənlərimiz də var xanım. Aha, baxın, belə qəşəng boyun hissəsi belə qaşlı. Rahat bir parçası, yəni çox rahat. Əyində çox qəşəng oturur xanımlar. Belə yəni mağazamıza gəlib alan müştərilərdən görmüşəm. Onlar geyinəndə alanda ki, onlarda necə qəşəng oturur. Mən istəyirəm ki, sizə də məsləhət görüm ki, görə biləsiniz. O paltarın uzunu var. Bunun uzunu yoxdur. Bunun ancaq bu qısadır. Qiymətlə bağlı zəhmət olmasa əlaqə nömrəmizə yazın. Qiymət deyirəm, bax, bayaq canlıda 180 nəfər var idi. Birinin qiymətini dedim deyə düşdü aşağı canlı. Təəssüf ki, deyə bilmirəm. Uzun versiyası budur. Aha. O da atlasdır. Hə, bu da atlasdır. Baxın, o təqdim etdiyimdə atlas parçaydı. Bu da atlasdır, xanımlar. Daha uzundur. Yəni, ona nisbətən uzundur biraz. Bunun da ölçüsü var. Ölçü cəhətdən, endirim cəhətdən heç narahat olmayın. İstədiyiniz ölçü var, istədiyiniz ölçünü gətiririk. Yəni elə olur ki, mağazamızda 60 plus ölçü olan, məsəl üçün elə geyim var ki, elə üst geyimi var ki, 64, hələ elə geyim var ki, 70-ə kimi ölçüsü olur. Aha, şifon. Hə, yəni elə olur ki, 70-ə kimi də ölçü olur. Ondan narahat olmayın. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq. Mən də sizə bir-bir təqdim edəcəm. Baxın, bu elə 64-dür. Baxın, elə göstərim sizə ki, yalan demirik. Elə 64 ölçüdür. Yəni, böyük bədən xanımlarımız heç narahat olmasın. Ölçü cəhətdən narahat olmuyor. Bu da qəşəng şifon material, yeni gəlib xanımlar. Yaxından da baxın, göstərim qəşəng, üstü belə qaş işləməli. Aha, digər fərqli bir rəngi də var. Belində qəşəng öz parçasından kəməri də var. Qiymətlə bağlı zəhmət olmasa əlaqə nömrəsinə yazın. Ünvanımızda xatırladacağım. Bir də çatdırılmamız olduğunu da bilirsiniz demişdim. Yenə də deyim ki, çatdırılmamız var. Görüm nə yazdınız? 60 razmer var. Bəli, 60 da var. 60 razmer geyimlərimiz də var. 64-ə qədər razmer var. Bəli. Aha, qiymət 55 deyim, amma deyəndə düşür də, biz də başa düşün. Bayaq elə canlıda 180 nəfər vardı, narsız. Qiymət deyən kimi bax düşdü belə. Hə, baxın bu modelimiz də yeni gələn qəşəng əsl yay abu-havasında, yaz abu-havasında görürsünüz. Baxın belə qəşəng çiçəkli, arxa hissəsi sadə, belində öz parçasından kəməri var. Yaxa hissəsi baxın belə qəşəng qaş işləməli, gözəl, yayda sərin saxlayan, təzə gələn qəşəng modellərimizdəndir xanımlar. Sonra digər bir modelimizi göstərim sizə. Baxın, bu modelimiz də qəşəng, sadə geyinməyi sevən xanımlarımız üçündür. Yəni, həm gündəliyə, həm ziyafətə, ad gününə, toya, hara gedirsinizsə, alıb qəşəng, rahatlıqla geyinə bilərsiniz. Ekranlarınızı bəyənin, zəhmət olmasa. Daha sonra digər atlas parçadan yeni gələn modelimizi istəyirəm sizə göstərim. Arxa hissəsi belə sadə, yaxa hissəsində də bu cür qəşəng düymə kimi gedir. Hə, belə dəmir detalı var. Ekranlarımızı bəyənək. Qısa modellərimizdən bunu göstərmişdim. Bunu göstərmişəm. Eyni olmasın. Bunu bu da baxın elə o göstərmişəm dediyim donun daha başqa rəngidir, fərqli rəngidir. Bunu da eyni o don kimi qəşəng yaxa hissəsi qaşlıdır, ölçüsü var, ölçü cəhətdən, qiymət cəhətdən heç vaxt narahat olmayın.
Yəni endirim edirik biz həmişə sizə. Sizə gəl mağazaya gəlib desəz ki, canlı yayımdan görmüşəm, nə bilim TikTokdan, Instagramdan görmüşəm. Onsuz da mağazamızda xanımlar həmişə endirimli qiymətlər olur. Biraz da endirim edərik sizə. Daha sonra baxın elə ikisini də belə uzaqdan göstəreyim, rahat baxasınız. Bu modellərimiz də qəşəng yeni gələn ziyafət geyimlərimizdəndir. Xanım indi isə yəni hansı geyimləri təqdim onları da göstərəcəm. Yəni hansı geyimləri toyluq və gündəlik. Hansı geyimləri təqdim etməyimi istəyirsinizsə yazın bura. Mən sizə hamısını bir-bir göstərəcəm. Baxın bu da. Yəni həm toyluq, həm gündəlik, qəşəng model, zərif modellərimizdən də aşağı hissəsi leopardır. Bilirsiniz ki, leopar heç vaxt dəbidən düşmür. Yəni leopar hər zaman dəbidədir. Bizim mağazamızda da leoparlı geyimlər, yəni çoxdur. Çeşidimiz boldur xanımlar. Salam oğul toyuna geyinməyə də onlar göstərin. Qaynana geyimləri. Allah xoşbəxt eləsin ilk olaraq. Qaynana geyimləri göstərərik yaxşı. Bir dənə bunları tez-tez göstəreyim. Uzun istəyirsiniz, qısa istəyirsiniz yazın burada. Mən onları göstərəcəm. Aha, bunu zəhmət olmasa qırağa qoyaq. Aha, baxın bu da. Bu da leoparlı bir modelimizdir. Aşağı hissəsi qəşəng sadə qara, üst hissəsi leoparlı. Uzun olsun, böyük bədən. Aha, yaxşı. Tez-tez onu da göstərim. Siz çıxmayın, izləmədə qalın. Mən göstərəcəm indi uzunları. Baxın, bu modelimizdə. Baxın, belə. Yazımsız baxım. Çox sağ olun. Hə, tamam, göstərirəm indi bir-bir. Mədəsi qarnı. Hə, yəni bir də elə xanımlarımız var ki, məsəl üçün artıq çəkildi, mədə qarın bildirməsini istəyirlər, rahat olmaq istəyirlər paltarda. Belə qəşəng üstü belə örtülü, naketkalı geyimlərimizdən gəlib ala bilərlər. Bunlardan göstərdim. Yəni bacardığım qədər tez-tez göstərirəm. İndi tez keçim, uzunlardan göstəreyim, xanım baxsın. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq zəhmət olmasa. Aha, indi xanım mən sizə qəşəng zərli, qaşlı, qəşəng bir paltar göstərəcəm. Çünki dediyiniz kimi qaynana olursunuz. Qaynanaya əsl yaraşan qəşəng bir geyim göstərmək istəyirəm sizə. Ekranlarımızı bəyənirsiniz. Aha, baxın xanım, modelin yəni rənginin gözəlliyini özünüz görürsünüz. Yəni heç kimdə olmayan, heç o toyda bunu geyinsəz, hamı gəlini qoyub sizə baxacaq. Yəni elə qəşəng bir zərif bir modeldir. Üst hissəsi belə qaş işləməli, arxa hissəsi də həmçinin qəşəng belə qaş işləməli, zərif bir modeldir. Yəni rəngi də çox gözəldir. Əsl elə yayda olan toya, yazda olan toya geyinməli bir modeldir xanımlar. Ekranlarımızı bəyənək zəhmət olmasa. Bu modelimizin də ölçüsü var. Qiymət deyərsiz zəhmət olmasa. Qiyməti deyim xanım görsün. Ha, keçib onu. Daha keçib onsuz da izləməmiz olsa da biraz düşdü. 140 belə deyim. Əlavə sualınız da varsa, baxın burada sarı şriftlə nömrə qeyd eləmişəm. Yazın o nömrəyə mən sizə məlumat verəcəm. Daha sonra digər baxın belə yaşıl rəng, üstü bilserli modelimizi istəyirəm göstəreyim. Yəni bunu da rahatlıqla gəlib alıb toya geyinə bilərsiniz xanımlar. Qol hissəsində istəyirəm. Baxın belə qəşəng bir zərli, bilserli qol detayı var. Hə, qolu var. Bir də onu düzəldək. Hə, baxın qolu belədir. Baxın, yaxından göstərin, baxa bilərsiniz. Qolu belədir. Qəşəng fərqli. Hə, indi uzaqdan göstərim, uzunluğuna da baxın. Ölçüsü də var. Ölçü cəhətdən narahat olmayın. Keçim digər yaşıl rəng modelimizdə. Bu modelimizdə həm tül, həm də bilsel işləməli. Çox qəşəng zərif bir modeldir. Əyində oturuşu çox gözəldir. Qol hissəsi də baxın uzun qoldur, qəşəng belə. İstəsəz yəni bunu məncə qolunu da kəsib, yəni qısa da geyinə bilərsiniz tül kimi. Yəni yaya görə istəyirsinizsə narahat olmuyor. Ona da bizdə çarə var, düzəldərik. Aha, keçim növbəti modelimizə. İstəyirəm tez-tez göstərim ki, çox çeşid görə biləsiniz. 100 manat civarında geyim var. O xanım yazıb ki, 100 manat civarında olsun. Hə, baxın bu modelimizdir. Yəni qəşəng, göy rəng. Arxa hissəsi sadə, ön hissəsi belə qaşlı, qəşəng zərif bir modelimizdir. Ekranlarımızı bəyənək zəhmət olmasa. Paltarlar bir yana xanım gözəl. Çox sağ olun, təşəkkür edirəm xoş sözləriniz üçün. Aha. Paltarlar bir yana xanım gözəl. Gələrsiz də münasib eləyər. Gələrsiz, eyb yoxdur. 100 manat civarında istəyən xanım gələrsiz, endirim eləyərik. Yəni bizim mağazamızda bütün müştərilərimizə endirim olur. Heç bir müştərimizin xətrinə dəymirik. Hər qiymətə var. Aha. Digər bir modelimiz, baxın bu modeldir. Qəşəng üst hissəsi belə tüllü, naketkalı. Hə, elə onu göstərirəm. Üstü bel hissəsi baxın belə qəşəng qaş işləməli. Ünvan haradır? Ünvanımız harada yerləşir onu deyim, xanım soruşur.
Ünvanımız Əhmədli metrosuna yerləşir xanım. Əhmədli metrosundan düz yuxarı qalxırsınız. Bakı kinoteatrın keçən kimi 1-ci svetofordan sağa dönürsünüz. Azza Şinyat evi ilə üzbəyüz, İrşadla üzbəyüzdür. Məzahir Rüstəmov 140 küçəsidir. İstəsəz yazın, mən sizə məkanda göndərim. Yaxınlaşın. Mağazamız səhər saat 10-dan axşam saat 8-in yarısına kimi açıq olur. Yəni gəlib istədiyiniz mala baxa bilərsiniz. Razmerlər var xanım. Razmerdən heç narahat olmayın. Böyük ölçü istəyirsinizsə var. Əlimizdəki neçəyədir? Bunu soruşurlar. 120 belə deyim. Əlavə sualınız varsa yazın. 100 deyən. Aha, baxın, bu 100 manat Qolun istəyən xanım. üstü biçib qoyulur. Qolun üstü biçib qoyurlar. Aha, biçib. Klokda olan. Hə, elə bu odur. Hə. Hə, baxın 100 manata istəyirdiniz. Ziyafət geyimi, baxın bu da 100 manat. Hə, elə üstdə qol da var. Baxın elə burada görürsüz ki, yəni ayrıca Qolsuz qoyulmuş. deməyənlər üçün. Qolsuz hə istəmirsinizsə, yəni elə də qeydə bilərsiniz. Çox qəşəng rəngi var xanımın, gül qurusu qəşəng. Hə, əlində tutmuşam, çəkin. Tutmuşam, çəkin. Bir uzaqdan göstəreyim, rahatlıq çəkə bilərsiniz. Ön hissəsi də qəşəng qaş işləməlidir. Yəni qeyd etdiyimiz kimi qolunu da çıxarda bilərsiniz. Yəni 100 manata bunu gəlib götürə bilərsiniz. Ölçü cəhətdən də narahat olmayın. Hədiyyə üçün çox təşəkkür edirəm. Hə, manat sözündəmi blokla bayaqdan inarsan, Bunu işlətmə. hə. Yox, yazıram beləsinə görürsən deyə qiymət demədiniz. Bayaq elə canımız da bəlkə də ona görə də düşdü. Mən deyirəm, mən həmişə deyirəm ki, qiymət demirəm. Yazın bu nömrəyə, izləyicilərimiz görsən bəzən deyir ki, yox, qiymət deyin. Biz də onların xətrinə dəyinmək istəmirik. Aha, təşəkkür edirəm. Biz təşəkkür edirik. Çox sağ olun. Gözləyirik sizi mağazamızda. Sizin üçün bu geyimi ayırıb qırağa qoyacağıq ki, siz gəlib alasınız. Sadələ. Daha Çox ağır olacaq, bunu yarı-yarı göstər. Yarı-yarı göstərim, hə. Sadə uzun geyim istəyirsinizsə, gündəliyə məsəl üçün ad gününə, yəni uzun geyinmək istəyirsinizsə, baxın, bu da hər yerə bəli. Sadə qəşəng uzun geyim modellərimizdəndir, ölçüləri də var. Tez-tez göstərin məncə. İkinci sezonun. Hə, siz də yorum yazsınız, həm də belə. 2-2 göstərəcəm xanımlar. Baxın, bir dəqiqə bayaqki böyüyün 60 razmeri var. Aha var, ölçü var. Bir dənə uzaqdan göstərim ikisində. Belə baxa bilərsiniz. Yəni əsl, yəni yay üçündür. İndinin sezonuna uyğundur. Qəşəng sərin saxlayan, yayda ziyafətə, ad gününə geyinə biləcəyiniz geyim modellərimizdir. Qiymətdən də ki, heç narahat olmayın, endirim edirik. Bəli, mağazamızda çeşid çoxdur. Digər bir modellərimizdən göstəreyim. Baxın, biri leopar, biri də qəşəng yaza yaya uyğun, çiçəkli bir modelimizdir. Yəni çox sərin, qəşəng, rahat, parçalı modellərimizdir. Ziyafət geyimlərimizdən xanımlar, yenə də nə sualınız varsa yazın. Bir neçəsini də sizə göstəreyim. Ondan sonra keçək məncə fərqli bir geyimə. Çünki çeşidimiz çoxdur, üst geyimlərimiz də var, endirimdə olan üst geyimlərimiz də var. İstəyirəm onlardan da göstərim ki, hər bir geyimdən xəbərdar olasınız. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq ki, izləməmiz düşməsin. Aha, baxın bu iki modeli də göstərəcəm sizə. Qəşəng belində gördüyünüz kimi öz parçasından kəmərləri də var. Qəşəng yayda sərin saxlayan, bir-birindən gözəl, fərqli modellərdir. Ekranlarımızı bəyənək, keçimindir, nə keçək. Çeşid o qədər çoxdur ki. Nə istəyirlər onu. Hə, çeşid o qədər çoxdur ki, bəzən özümüz də bilmirik ki, hansını göstərək. Elə izləyicilərimiz var ki, yeni gəlir. Bayaqki canlı bugün tez başlamışdıq. Eləsi var ki, yeni gəlir, bilmir. Üst geyimi də, bir də üst geyimləri qalıb göstərmədiyim. Günlük geyim baxın göstərmişik. Kətandır, ştapel pambıq olsun. İstəyirsinizsə yazın, mən yenə ondan göstəreyim. İkili dəst göstərmişəm xanımlarımıza. Şalvarlı olan, donla olan ikili dəst göstərmişəm. Ziyafət göstərdik. Nə bilim, nə istəyirsinizsə burada qeyd eləyin. Mən sizə göstərim. Məncə gəlin biraz üst geyimlərlə göstərək. Çünki bilirsiniz ki, indi yaydır. Üst geyimləri endirimdə olur. Öz mağazamız olsa da yenə də deyəcəm ki, məncə gəlin ən yaxşısı elə endirimli ikən alın. Endirimli qiymətdə alın. Yayda üst geyimləri endirimdə olur. Mağazamızda həm kutka modellərimiz var, plaş var, jilet var, nazik indiyə uyğun da jaket modellərimiz var. Səsim getdi. Aha, keçim indi sizə ən yaxşısı qolsuz jilet modellərindən göstərim. Ondan sonra hansılardan da istəsəz mən sizə bir-bir göstərəcəm. Ekranlarımızı bəyənək zəhmət olmasa. Baxın, bu göstərdiyim jilet modelimiz qolsuz modeldir. Qəşəng kapşonlu, iki rəngli. Jiletlərimiz hər biri dəvə yunu tərkiblidir.
Yəni keyfiyyətli modellərdir. Keyfiyyət cəhətdən heç narahat olmayın. Yəni gəlib buradan bir dənə üst geyimi alsanız, siz bunu neçə illər ərzində yəni geyinəcəksiniz xanımlar. Ölçüləri də var. Baxın elə əlimdə gördüyünüz model də böyük bədən ölçüdür. Arxa hissəsi qəşəng belə sadə. Yan hissəsi də cibli modeldir. Jiletlərimiz indi endirimdədir. Endirimli qiyməti mən sizə bir dəqiqə deyirəm. Bu jilet aha, sizin üçün soruşdum 70. Hə, demişəm onu, hə. Yəni qeyd etmişdim, yenə də deyim. Baxın elə burada da görsənir, dəvə yunu tərkiblidir. Yəni keyfiyyətli mallardır. Yəni bu üst geyimin alsanız siz bəlkə də 4 il, 5 il, hələ bəlkə də ondan da çox, yəni geyinə biləcəksiniz. Keçim digər modelimizi göstərim. Dediyim kimi çeşid çoxdur. Mən bir modelin üstündə çox dayanmaq istəmirəm ki, tez-tez görəsiniz. Yəni hansı modellərimiz var, çeşidimiz nə qədər çoxdur. Aha, ekranları bəyənək, canlı yayınımızı paylaşaq. Digər bir jilet modelimizi göstərmək istəyirəm. Bu modelimiz də ən çox satılan modellərdən olub qış boyu. Payızda da, qışda da ən çox satılan modellərdən olub. Arxa hissəsi qəşəng belə sırıqlı. Hə. Elə belə göstərim, baxın. Yəni elə buradan görürsüz ki, nə qədər. Hədiyyə üçün təşəkkür edirəm. Elə görürsüz ki, burada nə qədər yəni çeşid var. Elə buradan görsənir. Eyni qiymətdir. Baxır modelə, uzunluğa görə dəyişir. Yəni modelə baxır. Yəni istəsəz yazın səhifəmizə, mən sizə göndərim bir-bir jiletlərin şəkillərin, qiymətlərini yazın. Telefonu bir dəqiqə belə ayarlayım, düz dursun. Hə. Baxın, elə belə dedilər ki, stendin qarşısında dur ki, görsünlər ki, bizdə üst geyimi çeşidi nə qədərdir. Aha, bu göstərdiyim biraz uzaqdan qoyum telefonu. Aha. Zəhmət olmasa hər birinin qiymətini deyərsiniz. Hər birinin qiymət biraz demək olmur da, canlı yayımız spama gedir. Çalışacağım ki, deyim, indi endirimli qiymətdir. Yəni 70 belə deyim, 70-ə ala bilərsiniz. Uzunlar eləsə var ki, iki tərəflər 90-a olur. Uzunlar eləsə var ki, 100-ə olur, nə bilim 110-a olur, 105-ə olur. Uzunluqdan, qısalıqdan, modeldən dəyişir. Belə ümumi qiymətlər, yəni belə deyim ki, aralıq budur ki, 70, 110, 105 aralığı. Yəni mağazamıza gəlsəz, endirim istəsəz, yəni real alıcılarımıza endirim də etmişik hər zaman. Həmçinin çatdırılmalara da endirim edirik, yəni narahat olmuyor. Keçin daha sonra digər modelimizə, ekranlarınızı bəyənək, zəhmət olmasa xanımlar. Qara rəngdən də göstərəcəm indi sizə. O qədər çoxdur ki, yəni istəkdən çıxartmaq olmur da. Qara rəngdə göstərəcəm. Elə xanımlarımız var ki, üst geyimində qaranı sevir, qara geyimini istəyir. Bu da qısa model, qara rəngli, dəvə yunu tərkibli, qəşəng keyfiyyətli jilet modelimizdir. Ekranlarımızı bəyənək xanımlar. Yəni bütün kurtka modellərimiz də çoxdur. Plaş modellərimiz də var, üst geyimlərimiz, jiletlərimiz də var. İlk olaraq, yəni deyim ki, hər biri endirimdədir. Bütün üst geyim modellərimiz endirimdədir. Yəni canlıda göstərilən, göstərilməyən, yəni yaxınlaşsaz hər biri endirimdədir. İndi istəyirəm sizə qolsuz nazik jiletlərdən göstərib. Yəni parça material ki, onları məsəl üçün gündəlik klassik şalvarların üstündən geyinə bilərsiniz. Yəni ətəklərin üstündən geyinə bilərsiniz. Sonra qara sadə don alır məsəl üçün izləyicilərimiz. Qara sadə donun da üstündən geyinə biləcəyiniz qəşəng qolsuz jilet modellərimiz var. İndi onlardan da təqdim edirəm sizə. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq ki, izləməmiz düşməsin. Baxın xanımlar, belə qəşəng zərif, nazik, parça materiallı jilet modelimiz var. Arxa hissəsi belə qəşəng qaş işləməlidir. Cibləri qəşəng, yan hissəsində geniş cibləri var. Cib hissəsində belə qəşəng qaş işləməli bir modeldir. Yəni 54 ölçüdür, böyük bədəndir. Endirim cəhətdən də heç narahat olmayın. İndi bir dənə fərqli bir şey göstərəcəm sizə. Ekranlarımızı bəyənək. Baxın, məsələn, bu model. Xanımlar görürsünüz ki, yayda hamısı gözəldir. Bəli, hamısı gözəldir. Baxın bu modelimiz. Məsəl üçün, xanımlar sadə uzun qara don alır. Qara olmasın, nə bilim, başqa bir rəng olsun. Üstdən geyinməyə rahat, nazik, fərqli bir geyim axtarır. Baxın, bu modelimiz də həmin modellərimizdəndir ki, şalvar köynəyin olsun, nə bilim, don olsun, hər birinin üstündən yəni alıb geyinə bilərsiniz xanımlar. Standart ölçülərdir. Böyük bədən xanımlarımız da elə bu 56-dır. Böyük bədən xanımlarımız da narahat olmasın. Gəlib mağazamızda istədikləri geyimin ölçüsünü tapa bilərlər. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq zəhmət olmasa. Bunun bir dəqiqə soruşum, gəlirəm. Bu da 55. Uzaqdan göstərim, uzunluğunu da görəsiniz.
Yəni qeyd etdiyim kimi sadə donların olsun, nə bilim şalvar köynəklərin olsun, hər birinin üstündən rahatlıqla alıb geyinə bilərsiniz. Digər jet modellərimizdən də göstərim xanımlar. Baxın, daha sonra belə qəşəng parçadan qolsuz belə jiletimiz var. Bu obislərə nisbətən biraz qısa modeldir. İndi yaxından göstərəcəm. Baxın, boğaz hissəsi belə qəşəng qaşlı, cib hissələri, aşağı hissəsi belə qəşəng zərif qaşlı bir modeldir. Arxa hissəsi isə belə sadə bir modeldir. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq. Sizdən bir şey də xahiş eləyim ki, səhifəmizi izləməyə alsaq, takib asaq, çox sevinərik. Ev geyimlərimiz də var. Aha, səhifəmizi izləməyə alsaq, takib asaq çox sevinərik. Çünki bəzən canlı yayımdır da, belə baxırıq, ötürürük. Sonra fikirləşirik ki, o geyimi harda görmüşdüm, harda bəyənmişdim. Səhifə yadımdan çıxdı. Bəyəndiyiniz geyimi itirməmək üçün səhifəmizi izləməyə alsaq çox sevinərik biz də. Deməli, xanımlar, əlavə sualınız olarsa da, baxın buradakı nömrəyə yazın. Ev donları göstərin. Bayaq göstərmişdim, siz yəqin ki, yeni qoşulan izləyicisiniz. Takib üçün təşəkkür edirəm. Yəqin ki, yeni qoşulan izləyicisiniz. Görə bilməmsiniz, xoş gəlmişsiniz. İndi ev donlarından göstərmişdim. Sizin üçün seçirəm, ən çox soruşulanlardan göstərirəm, ən çox satılanlardan göstərirəm ki, bəyənəsiniz. Aha, yeni gəlmişsiniz, lap yaxşı, xoş gəlmişsiniz. Onda sizin üçün yenidən ev donlarından göstərəcəm. Hansı məsumda kətanınız var, ştapel var, pambıq material var. Siz burada yazın, hansı material istəyirsinizsə, mən sizə onu göstərim. Ən yaxşısı elədir ki, sizin də ürəyinizcə olsun. Yazın burada hansı material istəmişdinizsə, mən göstərəcəm. Ekranlarımızı bəyənək, canlı yayımızı paylaşaq. Xanım onu yazana kimi mən istəyirəm ünvanımızı xatırladım. Çünki elə izləyicimiz var ki, o yeni gəlir, elə bu xanım kimi əvvəlki dediklərimizdən xəbərdar ola bilmir. Ünvanımız Əhmədli metrosunda yerləşir xanımlar. Azza Şirniyyət evi ilə üzbəyüz, Madera mebel mağazasının yanında yerləşir. Məzahir Rüstəmov 140 küçəsi. İstəsəz bu nömrəyə yazın, mən sizə ünvan şəklində də, konum şəklində də ata bilərəm. Pambıq material. Aha, tamam, pambıq material göstərəcəm onda sizə. Yəni bu göstərdiyim geyimlər hər biri təzə gəlir. Videosu da var səhifəmizdə. Elə videosu da var səhifəmizdə. Yəni buradan keçid eləyib elə videolarımızı da bəyənsəz bizim üçün xoş olar. Aha, baxın, pambıq material istəmişdiniz xanım. Bu da evdə geyinməyə, gündəliyə geyinməyə məncə ən ideal seçimdir. Belində öz parçasından qəşəng kəməri də var. Yəni hissəsi cibli modellərdir, ölçüləri də var. Bir də birazdan bu modellərimizi göstərim, canlı yayımızı bağlayacağım. Amma yenə də saat 4-5 aralığında yenə canlı yayım açacağım. Elə bizi izləməyə alın ki, canlı yayım açan kimi sizə xəbərdarlıq getsin, canlı yayımızı izləyə biləsiniz. Qiymətlə bunların qiyməti 35. Hə, 35. Qiymət 35. 30-35 belə. Əlavə də nə sualınız olarsa, ölçü, qiymət, canlı yayım bağlayandan sonra yazın, baxın buradakı əlaqə nömrəmizi. 62 razmerimizdə var, 64-də, 70-ə kimi ölçülərimiz olur mağazamızda. Böyük bədən xanımlarımız narahat olmasın. İndi isə hələlik canlı yayımızı bağlayım. Dediyim kimi saat 4-5 aralığında yenə sizin üçün canlı yayım açacağım. Onda da çeşidlərimizdən keçin, narahat olmayın. Onda da çeşidlərimizdən göstərəcəm. Siz sağ olun, izlədiyiniz üçün təşəkkür edirəm. Vaxt ayırdınız, izlədiniz. İnşallah ki, saat 4-5 aralığında yenidən görüşərik. Sağ olun.